Bərdə Ağdam dəmir yolu xəttinin tikinti yenidən qurulma işlərinə başlanılıb. Xəttin Bərdədən başlayaraq Ağdama qədər uzanan 45 kilometrlik hissəsi yenidən qurulur. İlkin olaraq Bərdə Təzəkənd istiqamətində 19 kilometr, ikinci mərhələdə isə 26 kilometrlik Təzəkənd Ağdam dəmir yolu xətti bərpa ediləcək. Baş yoldan əlavə olaraq stansiyalarda stansiyaların manevr qabiliyyətini artırmaq məqsədi ilə hər stansiyada 3 dənə yeni yan yolun, Ağdam stansiyasında isə 6 dənə yeni yan yolun tikilməsi planlaşdırılmışdır. Ümumi uzunluğu 11 kilometr olacaqdır. Bundan əlavə olaraq 36 dəs yeni yol dəyişən qurğularının stansiyalarda quruluşdurulması planlaşdırılmışdır. Hal-hazırda müəssisəmiz tərəfindən həm Bərdə şəhər istiqamətindən Köçərli stansiyasının Təzəkənd istiqamətində və Aralıq stansiyalarda işçi qrupları cəmilləmişdir. Texnikalar hal-hazırda torpaq yatağının sağlamlaşdırılması, layihə koduna çatdırılması işlərinə başlanmışdır. Mənzil boyu 117 süni qurğunun inşası nəzərdə tutulmuşdur. Müəssisəmiz tərəfindən bu işlərin də icrasına başlanılmışdır. Onlardan 103 ədədi dəmir beton truba, 2 böyük yol ötürücü qurğu və 3 körpüdən ibarətdir. Bir də heyvanların keçməsi üçün 4 heyvan keçidi nəzərdə tutulmuşdur. Çalışırıq ki, yaxın zamanda inşallah bu yolu mükəmməl surətdə qatarların təhlükəsiz hərəkətin və maksimal sürət hərəkətin təmin etməsi məqsədi ilə tikib başa çatdıraq. Qeyd edək ki, Bərdə Ağdam dəmir yolu xətti Yevlax Xankəndi dəmir yolunun bir hissəsidir. Ötən əsrin 90-cı illərində Xankəndinin və Ağdamın işğalı nəticəsində bu xətt yararsız vəziyyətə düşdüyündən uzun illərdir qatarların son dayanacağı Tərtər rayonunun Köçərli stansiyası idi. Artıq vətən müharibəsindəki qələbəmizdən sonra ölkə başçısının sərəncamı ilə bu dəmir yolu xətti də yenidən qurularaq vətəndaşlarımızın işini asanlaşdıracaq.